Var ki, üçdən zərbə. Top qapı qarşısına gəlir. Qapıya zərbə endirilir və gol! Denis Silva 23-cü dəqiqədə Interi hesabda irəli çıxarır. Epizodun təkrarında da görürük, elə də asan deyildi bu topu qapıya istiqamətləndirmək. Amma Denis Silva sürüşə mübarizə, Denis Silva, Qırtımov, Fərdi Zadat, onu yıxırlar. 15 nömrəli futbolçu. Gözübiç sarı vərəqəsi var və bu da qırmızı vərəqə. Meydanın mərkəzində çox sadə bir vəziyyətdə bu hərəkətə yol vermək futbolçu yalnız və yalnız özünü qınamalıdır. Başqa heç kimi yox. Hesabda irəli olan Inter indi say üstünlüyü də qazanır rəqibi üzərində. Epizodu izləyək əlbəttə keçsinlər və bu mənada qələbə hesabının qorunması çox vacibdir. Fərcad azad sürətli rəlləyir. Rauf Əliyev meydanın mərkəzindədir. Uzaqda Nizami top gözləyir. Topuna gəlir. Vurur qol! Bravo Inter! Bravo Nizami! Nəhayət ki, bu futbolçumuz arzuladığı, çox istədiyi qolu vurur. 2-0 komandamız 74-cü dəqiqədə üstünlüyünü 2 topa çatdırır. AFFA-nın baş katibi Elxan Məmmədov, Peşəkar Futbol Liqasının prezidenti Ramil Musayev və digər rəsmi şəxslər ayaq üstə qolu alqışlayırlar, eləcə də azarkeşlər və bu da Nizami Hacıyevin pərəstişkarları. Fərcad Azad əlavə ötürdü topu və hücum zamanı da mərkəzdə Rauf oyunçulardan birini özü ilə çox yaxşı apardı.